Deməli, Yəmani barəsində bizim çoxsaylı hədislərimiz var. İstəyirik Azərbaycanda olan və Azəri dilli, Türk dilli Yəmanilərə üzümüzü tutaq və bu sualı verək. Siz yalnız bir dənə hədis gətirin. Nə üçün onlardan hədis istəyirik? Çünki onlar, demək olar, bütün etiqadlarını və xüsusilə bu məsələlərdə etiqadlarını əsaslandırırlar hədislərə. Biz də ona görə onlardan hədis istəyirik. Bir dənə hədis gətirin ki, o hədislərdə ki, gəlib Yəmanidir, Yəmani gələcək, onun adı Əhməd Əl-Həsəndir. Əhməd İsmail və ya Əhməd Əl-Həsən. Sadəcə bir dənə rəvayət gətirin. O vəd verilmiş Yəmani, Həzrəti Məhdinin zuhurundan öncə gələn Yəmani, adı nədir? Adı Əhməd Əl-Həsəndir. Çox yox, bir dənə rəvayət gətirin, bəlkə ola bilsin, biz də yavaş-yavaş sizin tərəfə meyl edək.